Salam arvastu seyir gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov həmişəki kimi bir məqama toxunmaq istəyirəm. Doğrudan da mənə bu çox maraqlı gəldi. Ayın 10-dan bu günə hər gün Azərbaycan xalqı 7 rayonumuzun alınması və müharibənin Qarabağ 2-ci Qarabağ müharibəsinin dayanmasını çox böyük təntənə ilə qeyd edir. Biz də sevinirik. Şükür Allaha ki şəhid dayı verməyəcəyi müharibə dayandırıldı. İnşallah, yəqin ki, bu Xankəndində, Xocavənddə, Xocalıda, Ağdərədə, yəqin ki, inşallah bu gün sabah necə Azərbaycan Prezidenti İlham Əliyev demişdi, Azərbaycanın bayrağı dalğalanacaq. Necə demişdi ki, orada yaşayan çətin, amma bu ağla sılasıdır. Orada bu mundar ermənilər əgər yaşansa, onlara da Azərbaycan kimliyi veriləcək. Orada istəyir balnitsadan tutmuş polis bölməsindən, istəyir asan xidməti, istəyir DTX-ı, istəyir prokuraturası və icra başçıları hamısı Azərbaycana patinasiya olacaq, yəni Azərbaycana tabi olacaq. İnşallah gözləyərik bunu. Mənim danışım təmiz başqa bir şeydir. Bu ayın 10-una bugünə bütün cəmaat küçələri doğrudan da təntəraqlı, bu böyük sevinçdir. 28 il gözlədiyimiz an idi, gəldi 7 rayonu aldıq. Yaxşı, Ramiz Mehdiyev, niyə yox idin? Sən Elmlər Akademiyasının böyüyüsən, sən dahi bir özgü şəxsiyyət sərsən, şəxsiyyət deyilsən, sən heç nəsən, sən cındırsan. Niyə sən cəmaatın içinə nerdə yaşlarımız, hamının gözündən yaş gəlirdi ki, sevincindən. Niyə qatışmadın? Niyə sənin Sevan Gölünün qırağında otellər tikdirən sənin qızı və kürəkənin İlham Əliyev? Niyə görə bu günləri xalqın sevincinə şərik olmurdu? Bilirsən niyə? Çünki sən Azərbaycanlı döyürsən, çünki sənin arvadın ermənidir, çünki sən Azərbaycan xalqının sevincinə şərik ola bilməzsən, çünki sən oğraş və bir qeyrətsən, çünki sənin atom, babon, Rus bu günləri gəldi qoşunlarını yeritdi ora, sən ürəyində ona sevinirsən. Ürəyində ona sevinirsən, amma bax, Türk ordusu da gəlib ora və Türk ordusunun sayəsində hər bir şey orada həll olunacaq. Sənin arzun həyata keçməyəcək. Sən bir qeyrətsən, sən şərəfsizsən, sən bu günləri xalqın sevincinə qatışmadın. Allah şükür Paşazadə. Adıva Qurbanov, oğra şükür. Sən niyə görə qatışmadın? Sən bizim bu 2-ci Qarabağ müharibəsində ən böyük rütbəli generalımız oldu. Polad Həşimov dünyasının əksi şəhid oldu və cavan 18 yaşında da əskərlərimiz, mən rütbələri saymıram. Hansının üzrində oldun? Mən qabaqlar da demişdim, heç birinin. Ay şərəfsiz, ay bir qeyrət, ay bir namus, oğra şükür. Heç olmasa bu günləri xalqın sevincinin içində nə ola? Gedib Moskvada restoranda, Prag restoranda oturub əlləli vura bilərsən. Gedib mən nə bilim, Jennifer Lopez'ın arxasına baxa bilərsən. Nə olar bir axsaqqal kimi, əmmamın başına çıxaydın tarixi və xalqın içində. Çıxaydın fəvvarələr meydanına. Çıxaydın mən nə bilim, şəhərin o qədər yerləri var. Cəmaatın sizə ki, sevincinə bölüşəyirin. Niyə bunu eləmədin? Çünki sən beqeyrət, sən də Rusun satqını bir fahişəsən. Eldar Mahmudov. Şantajlarla dolu kasetlərlə suyu sudan çıxartdın. Bir qeyrət, sən niyə qatışmadın xalqın içində, hə? Niyə? Niyə qatışmadın? Bəlkə Maksud Mahmudov səhv deyil. Bir çox məmurlar birindən, ikisindən başqa və 124 deputat orada qoyun oturub məliyirlər. Mən, qoyun kimi. Qoyun ondan yaxşı deyənə qurbanlıqda kəsirik bir ikisindən başqa. Siz niyə xalqın içində çıxmadınız? Siz də qapınızı, bendirlərimizi, qapınızda bahalı maşınlarımızı, ciplərimizi çıxırdınız, bayrağı qaldırırız, bir də sevinir, amma deputata bax, deputata bax. Deputat bayrağı qaldırıb ürəyi xalqlandı, niyə bunlar eləmədiniz? Çünki siz heç vaxt xalqdan olmamışsınız, çünki siz öz cibimizlə olmuşsunuz, çünki siz şərəfsiz və qeyrətlər xalqdan olsaydınız, 44 günlük Qarabağlı döyüşlərdə balalarınızı yola salardınız, çünki siz belə nadanlar, çünki siz belə alçaqlar olmuşsunuz. Hansınızdan danışın? Ali Məhkəmədən, Ramiz Rzayevdən danışın, Daxili İşlər Nazirindən danışın.
Bəli, birisi Hikmət Hacıyev kimlərindən başqa. Onlar qəlbən hamının yanında oldu. Kəmaləddinin, Nəziyan Məmmədovla, mənlə o Ramin Yusuf geydən, gey Ramin Yusufovdan danışım, kimlə danışım, hansınızdan danışım, ayın 10-u, niyə küçələrə çıxmadınız, niyə maşınlarınızı xoqlamadınız, niyə balalarınızı demədiniz ki, sevinəsiz xalqan, ikinci Qarabağ müharibəsində qaçdınız. Allah sizlərin bəlasını versin, balalarınızı qaçırırız. Heç onun sevinçlərini Azərbaycanın şərik olaydınız. Yenə yalan danışır, Maksud Mahmudov. Kamet dolu indi bəziləri var, sizin əsabələriniz 33-35 mavimizi söyün Maksud Mahmudov. Ay şərəfsizləri, yalan danışıran bu təqdir yazan, kamet yazanlar. Əgər sevinç cəmi Azər, bütün dünya Azərbaycanların sevincidirsə, bu uğraşlar Azərbaycan pulu ilə kişi olublar da, bunlar niyə sevinmirlər? Bax, əsas məsələ budur. Bax, mənim dediyim həqiqət budur. İndi İlham Əliyev sağ olsun, alıb da 7 rayonu. Rus gəldi, kömək oldu. Axırdan axıra biz qıra-qıra gedirdik, Rus gəldi, kömək oldu, sağ olsun. Bəlkə dediyi kimi, bu gün sabah o necə deməyib, deputatlar da deyir, hamısı Xocavəndində, bir daha deyirəm, Xankəndində, Ağdərəsində, Xocalısında Azərbaycan bayrağı dalğalanacaq, erməni söhbəti olmayacaq, qətiyyən. Bəlkə də oradan da olursa. Onda ikinci kərəm gəlir ona, sağ ol. 28 il gözləyədiyimiz Azərbaycan, bir aydan kərəmizə heç nə olmaz. Öpürəm siz Azərbaycanın xalqı. Bir daha hamımızın bayrağın bayrağı olsun. Sağ olun.